tərtənəsini qırdımsa, iki gün danışan miyibi? Körsən, sən yoluna bax da. Kör özünsən, ağzımın danışığını bil. Ay Samir, gör nə deyir mənə, geç abonu ver. Sənlə də öyle, mənlə də gəl. Ay Samir, mənlə də gəl. Kimlən sən əsən? Ha, qızlanam, sonra. Dedim də mənlə də, ver də payını. Verə bilərsən ə payımı? Dağı, ala bu sənin payın, qız baxıdan ayıqdır, qoy bir dənə olmasa yanına vururum. Gölət eləmisən. Vur Samir, vur, birini də vur. Az birini də vur. Qaqaşaq oldu ya, öcə sənki. Dağı, ala bu 20-liyi də bir tər yola ver, qadan tez elə birəm. Başını daşa döydüm. Ayda Samir, sənə xalal olsun da, yəni mən bunu bilirdim. Hadi uzatma görüm, 30 manatın varsın ya yox. Hadi varın deyə yoxun da onu deyiləm bana.